Sonra pasiyentlər bizə təkrar müraciət edir ki, mən vaginoplastika əməliyyatı etdim, necə oldu ki, təkrar yenə həmin əvvəlki konforumda deyiləm, əvvəlkim diskomfort hiss edirəm və yoxdur bu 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 əməliyyatlar, bu əlamətlər var. Biz sonra ona görə, yəni məslər görərək ki, sırf o mütəxəssisinə getsinlər, bu əməliyyat düzgün bərpa olusun. Ümumiyyətlə vagina belə bir şeydir ki, vagina boru halındadır və onun bir ucu qorqurtaran bir şeydir və vagina elastikliyi zaman keçdikcə daha çox boşalır bağlar. Ə, o bağ aparatı sistemi dediyimiz daha çox boşalır. Ona görə də ovaginoplastika əməliyyatı oldu. Nə qədər maksimum çox olarsa, çox dərin olarsa, o qədər də effektivliyi uzun çəkir. Hı. İndi siz soruşa bilərsiniz ki, vagina plastika əməliyyatı ömürlükdür mü yoxsa müvəqqətidirmi? O yenə o bizim, yəni bizim kollagenimizə baxır, bizim bağ aparat sisteminə baxır. Təbii ki, qidamız da çox, həyat rejimimiz də çox önəmli rol oynayır. Ə, ə, bir dəfəlik olmasa da ən azından davamlı olur. Belə demək olar. Uzun, olur. Uzun müddətli olur. Burada qorumaq lazımdır da, doktor. Təbii ağır ki, götürmək olmaz. Xəstə övladı olan analar tanıyiram ki, hansı ki, onlar vaginoplastika olublar. Ə, və onlarda bu təkrar hal baş veribdi. Siz dedikcə o xanım mənim yadıma düşür. Hə, orada o çoxlu ağrı götürür deyənə, orada nəinki o bütün orqanlar hətta